Araz çayının şimal və cənub sahillərini birləşdirən Xudafərin Ümid və Vüsal körpüsüdür. Yaxın və Orta Şərq regionunun ən əzəmətli körpülərindən hesab olunan Xudafərin 2 il əvvəl düşmən işğalından azad olunub. Əməkdaşımız Şöhrət Eyvazov Xudafərin əməliyyatının bəzi məqamlarından bəhs edən reportaj hazırlayıb. Əmirvarlı Soltanlı istiqamətində düşmənin 3-cü səddinin yarılmasından sonra Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları növbəti əməliyyatı Araz yolu istiqaməti üzrə hazırladılar. Düşmənin içinə sızan qəhrəman hərbiçilərimizin əsas məqsədi Azərbaycan-İran dövlət sərhəddinin bərpası idi. Qəhrəman Azərbaycan əskəri bu ərazilərə doğru irəliləyərkən dəfələrlə düşmən maneəsi ilə rastlaşsa da onlara heç bir zərər vermədən döyüş tapşırığının icrasını davam elətdirib. Çünki bu tapşırıq Azərbaycan üçün siyasi və mənəvi baxımdan çox əhəmiyyətli idi. Xudafərin körpüsünün azad olunması və orada Azərbaycan bayrağının dalğalanması. Azərbaycan əskəri Xudafərini heç bir nəfər də itki vermədən azad etdi. Baxmayaraq ki, düşmən sayı dəfələrlə çox idi. Gəldiyimiz marşrut üzərində düşmən mövqeləri vardı. Tapşırığımız Xudafərin kəndinin və yaşayış yerinin işğaldan azad edilməsi olduğu üçün düşmən mövqelərini yan keçirdik çalışdığımız qədər. Bunun üçün də bizi pilotsuz uçuş aparatları müşahidə edirdi. Onların müşahidəti altında bu gördüyünüz yüksəkliklərə qədər irəlilədik və bu yüksəkliklərdə mövqeləndik. Erməni əsker və zabitlərini Xudafərin kəndində yerləşən Sərhəd Zastavasından və Dəlidağ yüksəkliyindən qovmaq heç də çətin olmadı. Döyüşlərdə şücaət göstərən hərbi qulluqçularımız deyir, bu qələbənin bir adı var. Vətən sevgisi. Uzun müddətdir hər bir hərbi qulluqçu bu anı gözləyirdi. Onun üçün hər bir hərbi qulluqçu qeyd elədi, istəyirdi ki, ilkin olaraq o torpaqlara ayaq bassın, həmin əraziləri işğaldan azad eləsin. Və o an o gün gəlib çatdı. Biz arama-tarama qruplarına çevrilərək burada demək olar ki, bütün bu gördüyümüz bu istiqamətdə hər bir tərəfdə düşmən axtarışına başladıq və düşməndən ərazini təmizlədikdən sonra gördüyümüz arxamızda durduğumuz bu Xudafərin körpüsündən Cənab Ali Başkomandana üçrəngi bayrağımızın dalğalandığı sancmaqla məruzəmizi etdik. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. İki ildir burada dalğalanan dosta sevinç, düşmənə göz dağı verən şanlı bayrağımız Xudafərini sanki daha da gözəlləşdirib. Bugün təkcə Xudafərinin azad olunması günü deyil, həm də həsrət dolu 28 ilin vüsala qovuşduğu gündür. Qəhrəman Azərbaycan əsgərinin Xudafərini azad etməsi tək ölkəmizdə deyil, dünyada yaşayan bütün soydaşlarımız tərəfindən böyük bir bayram, böyük bir coşku ilə qarşılandı. İllər ötəcək, Xudafərinin azad olunması tariximizin ən önəmli hadisələrinin biri kimi yaddaşlarımızda qalacaq. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Cəbrayıl, Xudafərin.